Bakunus televizyon, internet televizyonu emektaşlarını, rehberliğini təbrik edirəm bu bayram münasibətiyle bu günlə. Həqiqətən də Bakunus televizyası öz internet ailəsində, internet televizyon məkanında öz yerini tutur və qoruyur. Həqiqətən də çox maraqlı verilişlərdir. Bu Bakunus internet televizyasında baxmayaraq ki internetlə yayınlanır, amma bir iki veriliş var ki bizim kanalımız var və digər bir mən məlumatıma görə iki teatr daxilində fəaliyyət göstərir. Bu doğrudan da yəni ki artıq demək olar ki Bakunus internet televizyası peyk vasitəsilə yayınlanan televizyalar demək olar ki bərabər bir televizyadır və inanıram ki bir gün olacaq Bakunus internet televizyası peyk vasitəsilə də yayınlanacaq və bizim vətəndaşlar öz evlərində peyk vasitəsilə baxa biləcəklər. Bir də təbii. Deməli, Bakunus TV-nin 2 yaşı münasibətilə onu bütün kollektivini təbrik edirəm. Ümid edirəm ki, bundan sonra da bu internet televiziyası ədaləti mövqə tutacaq, obyektivliyə üstünlük verəcək və bundan sonra da bu prinsiplər üzərində fəaliyyətini quracaq. Mən Cəmilə Vasif qızı Bakunus'u 2 yaşı qeyd eləməsi münasibətilə təbrik edirəm. Mən Bakunus'un 2 yaşını olması münasibətilə təbrik edirəm. Bütün heyətinizi, rəqs heyətini, Azərbaycan mediasının istənilən nümayəndəsi, istənilən bir hissəsi Azərbaycan üçün, Azərbaycan mətbuat tarixi üçün qiymətli işlər görənlərdir. Bakunus da bu istiqamətdə bacardığını eləyib və bundan sonraki işlərimi də onlara uğurla arzulayıram. Azərbaycan problemlərinin oxuculara, seyircilərə və dünyaya çatdırılmasına, internet televiziyasının inkişaf etdirilməsindəki rolunu görən onlara təşəkkürlər və uğurlar arzulayıram. Sizə can sağlığı, müvəffəqiyyətlər, əməyiniz heçə getməsin və başladığınız işlər inşallah uğurla da başa çatsın. Qarabağ hərəkətlərinin beynəlxalq alanı tanıtma ictimai birliyi, onun kollektivi, onun təsisçiləri, başta açıq üstlərində olmaq şərtində, başta bütün bizim fəncət analarımız, bacılarımız olmaq, şəhid adalar olmaq var. Bakunus xəbərinin 2 yaşının münasibəti ilə təbrik edin, onlara can sağlıq, uzun ömür. Bakunus xəbərinin başta ilahımlarım olmaq şərtində, dəfələrlə bizim bu müzeydə olur və bizim müzeyin çəkişlərini dünyaya çatırır. Allah ondan razı olsun. Mən sizə də bir təşəkkür edirəm. Sizin zəhsən bu Bakunus görürsün, internetin yaradılmasını ikili tamam olur. Və bu nasibətəsini hamdə təbrik edirəm. O gün olsun ki, bu Bakunus TV-nin 3 illiyini Böyükdən bir Azərbaycanda ana təbrizimizdə keçirəsiniz. O gün ise Qarabağ keçirəsin. Bakunus TV internet televiziyasının mən verilişlərini, videolarını izləyən bir ziyalı kimi orada cəmiyyətin müəyyən problemlərinin işıqlandırılması, eyni zamanda insanların müəyyən dərdinə, sərdinə qalınması bu çox gözəl bir fəaliyyətdir. Son vaxtlar mən də Bakunus TV-nin İlham bəylə münasibətimiz olub, çəkilişləri olub onun bizim tədbirlərimiz haqqında və çox keyfiyyətli təbliğ olunub. Ona görə də qısa deyim ki, Bakunus TV-nin 2 yaşı tamam olur, bu az bir müddətdir və arzu edirəm ki, onun fəaliyyət daha genişlənsin, imkanlar daha böyük olsun və xalqımızın, dövlətimizin müəyyən siyasətində, eyni zamanda ictimai həyatında olan problemlərin həll olunmasında rolu yüksək olsun. Bir daha təbrik edirəm
ve size uğurlar arzularım. Ayın 20'sinde Bakı News Televizyası'nın İçili münasibətinə biz de təbrik edirik Klasik Xalq Cəbhəçi Partiyasının təşkilat məsələlərində sədr müavini olarak çox minli üzlərimiz adından bu televiziya bizim için yaxındır, əzizdir. Həmişə biz bu televiziyalardan ölkədə baş vermiş hadisələr haqqında obyektiv informasiya alara bilirik və ümid edirik ki, televiziya ayın 20-sində 20 illiyini, 2 illiyini keçirəndən sonra 20 illiyini keçirəcək, 40 illiyini keçirəcək, 100 illiyini keçirəcək. Azərbaycan mətbuatında Bakının öz televiziyasının öz xidməti var və ümid edirik ki, Azərbaycan mətbuatının, Azərbaycan mediasının inkişafında bu televiziyanın böyük xidmətləri olacaq. Demokratiya yolunda, bütün Azərbaycan yolunda böyük xidmətlər göstərə biləcək və gələcəkdə də sizlərə böyük nailiyyətlər arzulayırıq, uğurlar arzulayırıq. O cümlələr var ki, Azərbaycanda demokratiyanın qələbəsində sizlərin də rolunuzun bu qələbədə olması xalqımız tərəfindən qiymətləndiriləcək. Bakı News televiziyasını 2 yaş olması münasibətilə təbrik edirəm. Bakı News televiziyası bugün Azərbaycanda hər bir haqqı pozulanı, hüquqi pozulanı sözünü deyə biləcəyi bir auditoriyadır, bir məkandır. Mən sizlərin necə çətin şəraitdə fəaliyyət göstərdiyinə şahidəm, bələdəm. Uğur arzulayıram və vicdanlı sözü, xalif sözü, haq sözünü deməkdə sizin tanrı yardımcınız olur. 20 sentyabr 2014-cü il tarixində Bakunyusun TV-sinin 2 il münasibəti ilə təbrik edirəm TV-ni, TV-nin rəhbərliyini və bütün işçilərini. TV haqqında nə deyə bilərəm? Bu TV mənə çox doğma və əziz oldu bu 1 il 4 ay içində. Və bu təsadüf deyil ki, bu Baku News TV-si yeganə bir TV idi ki, mənim vatanım işində dürüst, təmiz, vicdanla, hər tərəfli, montajsız, təməyinasız çəkiliş aparmış və bütün məhkəmə proseslərində iştirak etmiş və əsl Azərbaycanlı vətəndaşın hüququnda bizi müdafiə etmişdilər. Sadə bir vətəndaş kimi və mənim atam Adalətli Balbək Çatışma Xətay Partiyasının sədri olduğuna görə bir milli öncülərin liderləri kimi onun da müdafiəsinə Bakı News TV-si yan qalmamışdır, yan durmamışdır. Yəni ki, Bakı News TV-sindən çox şeylər deyə bilərəm. Adi bir probleminizlə, faciəmizlə müraciət etdikdə bu yeganə bir TV o idi ki, bizi bütün olduğu hadisəni işıqlandırdı. Mən sizə minnətdarlığımı bildirə bilərəm və mən bu TV-də doğmalıq tapdım, hətta işçi oldum. Və İlham bəyin etdiyi risklarına görə, etdiyi cəsarətə görə, etdiyi sucayətə görə böyük minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Allah onun köməyi olsun, Allah ondan razı olsun. Çəkmək çox adam, insanlar elə bilirlər ki, asan bir şeydir, amma onun məsləhəti doğrudan da çox ağırdır və çətindir. Mən minnətdarlığımdan və təşəkkürümdən başqa İlham bəyə bir dost tapdım özümə, İlham bəyə kimi və İlham bəyə minnətdarlığımı bildirirəm ki, onun bu keyfiyyəti olduğuna görə onun ailəsi, ailə üzvlərinin atasına, anasına çox sağ ol deyirəm ki, belə evlat tərbiyə verdilər və əsl Azərbaycanlı oğlu Azərbaycanı yetişdirdilər. Var olsun. Və bu TV-nin gələcəyi mən bilirəm ki, çox parlaq olacaq inşallah və axırıncı olmasın bu verişə. Televiziyanızın ikili edildi, təbrik edilir. Mən dönmüşüm bir dərdə vermişdə. Əhməd bəyin apardığı demək vermişlərdə iştirak eləmişik. Əndi bilirsiniz ki, bu olduqca çətin vəziyyət yarandı. Kütləvi informasiya vasitələri sayəsində. O baxımdan da sizin nəzərinizdə ciddi işlər düşür.
Hepsi yolda olacak. Ben televizyon kolektifini yürekten tebrik ediyorum. Bu televizyonla daim emektaşlık etmekten memnun olmuşum ve eminim ki bundan sonra da televizyonla emektaşlığımızı devam ettirecek. Hepsi tebrik ediyorum. Uğurlar arzu ediyorum. İlhan Bey'in özünde şahsen tanıyorum ve nize mübariz, objektif adam olduğunu bilirik. Ve İlhan Bey'in özünün şahsinde bütün televizyon kollektivine uğurlar arz ediyorum. Ben bütün Bakı News internet kanalının rehberi İlhan başta olmakla bütün emektaşlarımı təbrik edirəm. Artık 2 ildir fəaliyyət göstərir ve internet sahəsində, internet virtual TV, internet TV sahəsində öz sözü, öz dəstəxəti olan bir kanaldır. Ən əsası da odur ki, heç bir məhdudiyyətlər, heç bir senzuralar olmadan ən müsahiblərinə, respondentlərinə bərabər şəraitlə yanaşan kanaldır. Yəni, dini, ictimai, siyasi və yaxud da cinsi ayrıcılıq olmadan əsl xəbərçinin ruhuna uyğun olaraq materialı təqdim edir cəmiyyətə və burada əsas nüanslardan biri nədir? Yəni, informasiyadan çıxacaq nəticəni tamaşaçıya verməsidir. Yəni, özlərinin şərhinlə tamaşaçının fikrini yönətmək niyyətində olurlar. Yəni, sırf şəxsiz təqdim olunur və həmin informasiyadan, həmin məlumatdan tamaşaçı, seyirci öz nəticəsinə gəlir. Təbrik edirəm ki, inşallah arzu edirəm ki, bundan sonra da belə fəaliyyəti davam etdirsinlər və əminəm ki, zaman gələcək tək internet televiziyası kimi yox, həm də bizim televiziya kanalı kimi, rəsmi qeydiyyatdan keçmiş televiziya kanalı kimi qeydiyyatdan keçsin, fəaliyyət göstərsin və demokratik mühitə öz qalqısını versin. Bir daha təbriklər, uğurlar alın. Bakı News TV Azərbaycanın ən obyektiv, ən necə deyərlər, bütün hadisələri istir siyasi, istir qeyri-siyasi hadisələri obyektiv göstərən bir televiziyadır. Bu, deməli, 20-sində onun 2 yaşı tamam oldu. Təbrik edirəm. Uzun ömürlü olsun və bütün Respublikada olan prosesləri obyektiv göstərsin. İlham bəyə də, onun prezidenti İlham bəyə də daha sağlıq arzulayıram, uğurlar arzulayıram və arzulayıram ki, o hər şey obyektiv göstərsin və xaricdən qrant alıb, ölkəmizi satan o qrant yiyənlərə qarşı mübarizə aparsın. Dövlətimizi, torpağımızı müdafiə eləsin, vətəni qranta görə satmasınlar. İlham bəyə yenə də ürəkdən mən təbriklər eləyirəm və arzulayıram ki, onun Bakı News TV uzun ömürlü olsun. O gün olsun ki, Qarabağdan Allah qoysa, Ağdamdan, Şuşadan Allah qoysa, bir yaxşı verişlər təşkil eləsin, qələbəmizi qeyd eləyək Allah qoysa. Bu qədər. Bakı News televiziyası 2012-ci ilin sentyabrın 20-sində təsis olduğu dövrdən biz xalqımızın içində olmuşuq və xalqımıza böyük bir yol vermişik ki, öz çıxışlarını qərəzsiz və operativ olaraq yayımlanmasına və qeyri-montajsız ictimaiyyətə çatdırmaqda böyük rolumuz olmuşdu. Ona baxmayaraq, dəfələrlə bizə təzyiq olsa da, dəfələrlə əməkdaşlarımız və şəxsən baş redaktor kimi hal-hazırda bizim Bakı News televiziyasının 2 illik fəaliyyəti ilə bağlı obyektiv yanaşdırmamıza görə bizim kollektivimizə və bizi təbrik edən şəxslərə öz minnətdarlığımı bildirmək istəyərdim. Bildiyiniz kimi, Şəxs Mahir Xətai Partiyasının sədri Ədalətli Babək hal-hazırda həbsdə olduğuna baxmayaraq, bizə Bakı News televiziyasına təbrik məktubu yollamışdı. Ona da öz çox sağolumuzu bildiririk və ümid edirik ki, hal-hazırda və bundan sonra da fəaliyyətimizi bu şikayətçilərlə bağlı və məhbusdə olan haqsızlığa söykənən insanlara qarşı mübarizəmizi aparacaq və bunlarla, vətəndaşlarla birlikdə olacaq.
Yenə də deyirəm, bizim Bakı News televiziyasını təbrik edənlərə və bizim tədbirdə iştirak edən qonaqlarımıza öz təşəkkürümü bildirirəm. Öz adımdan və kollektivimiz adından. Çox sağ olun ki, siz varsınız, biz də hal-hazırda sizə görə tanınırıq.